qatan ölçmə niyə görə bizə lazımdır? Biz həqiqi konyugatanı tapırıq. Diaqonal konyugatanı ölçərək həqiqi konyugatanı tapırıq. Həqiqi konyugata sifizin üst kənarı ilə promontorium arasında olan məsafədir. Bax budur. Amma biz ölçürük diaqonal konyugata sifizin alt kənarı ilə promontorium arasında olan məsafədir. Ona görə ölçmək üçün, bu ölçünü ölçmək üçün qadın ginekoloji kreslini uzanır. Əcələsirin əcələri giyinirsiniz. Bir əlinizin birinci, ikinci barmağı ilə sol əlinizin cinsiyyət dodaqlarını aralayırsınız və digər əlinizin tapança formasını saxlayırsınız. Əvvəl üçüncü barmağınızı salıb, uşaqlıq yoluna girəcəyinə bir balaca təzyiq edirsiniz aşağı, ikinci barmağınızı sala biləsiniz. İkinci barmağınızı saldınız. Ondan sonra çalışırsınız ki, hara gedib çıxasınız, promontoriumu əlləyəsiniz, yəni çatasınız. Üçüncü barmağınızla promontoriuma çatasınız. Çatdınız. Tutaq ki, normada promontoriuma çatmaq mümkün deyil, normal çanaq. Amma dar çanaq olanınız çata bilərsiniz. Əgər çatdınızsa, onda həmin əlinizin simfizin aşağı kənarına toxulan hissəsini digər əlinizin şahidə barmağında qeyd elədiniz ki, bax simfizə bura kimi gəldi. Sonra bunu çəkmədən, bu əlinizi ayırmadan götürürsünüz və santimetr lentin üstünə qoyursunuz. Burada bura qədər olan məsafəni santimetrdən ölçürsünüz. Normada, ümumiyyətlə, konyugata diagonalis 12.5-13 santimetr. Onda siz simfizin hündürlüyünü çıxmaqla həqiqi konyugatanı ölçüsünü tapa bilirsiniz. Aydındır. Nəyə başa düşmədiniz? Niyə 1.5 santimetr çıxırıq? Nədir o? Simfizin hündürlüyü. Hündürlüyü. Niyə görə? Çünki həqiqi konyugata üst kənarı ilə bunun arasında olan promontorium, bu da alt kənarı. O da bunu çıxırsınız. Aydındır.